Ya, ben Çingiz Ahmedov var da sualım var verilişin rubrikasında. Ben Çingiz Ahmedov sualım var neyinde? Ben Çingiz Ahmedov sualım var rubrikasında. Dikkatle bakın. Bura çok maraqlıdır. Ayrılmayın. Ayrılsanız elə bilin ki hayatı itirdiniz. Gittik. Rejissorlar size uşaq rolü təklif etsə öhdəsindən gələrsiniz? Gələrəm. Çünkü her zaman mənə deyirlər ki, yaxşı qalmışsan. Həyat yoldaşım mənə çox yaxşı baxır. 29 ildir bu televiziyadan tutmuş özəllərəcən. Bugünkü gündə tamaşaçıları güldürmək çətin deyil sizin üçün. Mən gələndə alqışla qarşılayırlar və alqışla da yola salırlar. Çalışıram ki, öz məzəli replikalarımla, fikirlərimle tamaşaçını güldürüm. Mənə komediya janrında baxırlar, ondan əl çəksinlər. Çünki tragediyanın ötəsindən elə gəlirəm ki, hətta hər kəs ağlada bilərəm. Sizə görə dieta yoxsa ləzzətli yemək? İndi 98-99 hərdən bir 100-ə də qalxıram. Çalışıram az-az yiyeyim. Maraqlı yeməklər. Ölürəm də filozof. Çingiz Əhmədov bizi nə ilə təəccübləndirə bilər? Raşmı kəri vacika? Harımı kəsəm acika? Hoş mənət hotukü? Duki toki lacika. Ama bu təəccüb deyil, bu mənim hobbimdir, imicdir. Bahar gəlib göy çəmənə yar, istəyirəm görəm sizi. Bir yatda. Cibinizdə nə qədər pul var? İndi bu dəqiqə deyim. Kartdadır, 420 manat. Yaxşı buldu, canab 420. Nəqd pul istəyirsən indi? Şofim, mənlə pul istəyir? Mənim öz arabam var. Qohumların toyunda tamada kimi çıxış edirsiniz, yoxsa qonaq kimi? Qohum var ki, toyu əvvəldən axıra qədər mənə həval edir. Çünki bu bizim sənətimizdir və çalışıram ki, o toyu yola verim. Necə ki, xalqın toyunu yola veririk. Mənə sual verirlər. Xanımlardan evlilik təklif almışsınız o qədər. Ailəliyəm, yoldaşım maşallah hüquqşünasdır. Gözəl evlatlar verib mənə. İbrahim də hamınız tanıyırsınız. Yəni aktyordur İbrahim Çingiz. Qızım da ki maşallah bir dənə nəvəm var ondan Araz. Studiyada zəng var. Götürəydin də 1000 dollar da pul var orada. Buyurun. Saat neçədədir bu hadisə? Onda qız məndən hürkər, elə bilər ki, Abrazamurskiyəm. Bəli, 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 bəli. O fasilə olacaq, 10 dəqiqə qalmış 5-ə. Orada görüşüb danışaq. Holdu qadasını alın, biraz da borclu qalın. Necə dedim? Geyiminizin qiymətini açıqlayın. Baxır o cibin razmerinə. İşləyirik, pul yığırıq, gedirəm həyat yoldaşımda. Bir arvat şəhəlini yamazdım, hə? Bu boşdur. Bu məni ələ salıblar. Qonşularımızla da deyib gülürsüz, bəli, çox maraqlı qonşular. Xəlil var qazaqlı, deyirəm, ayə dərd naləyəm, adam var olurlar, ayə, deyir, ayə adam qazaqlı olar. Qonşular çoxdur, adlarını ola bilər çoxsun, çəkmərəm, inciyərlər məndən. Ayaq ölçüyüz, 41, bəli, demək belə, hansı vərdişinizdən əl çəkə bilmirsiniz? Mən uşaqlıqdan qulaq sevmişəm bu moçqa hissəsini, yumuşaq hissəsini. Maraqlı qulaq olanda ondan əl çəkmirəm, əl vururam. Məni niyə gec-gec görürsünüz? Yalandır, ağ yalandır. Yeni bir layihə olmalıdır inşallah. Hələ açıqlamıram. Görün kimləri çağırmışam, nəhəyləri çağırmışam. Onların yoxluğu üçün darxıram. İndi fikirləşirəm ki, bir veriliş bərpa eləsəm, kimləri çağıracağım, özünüz fikirləşin də. Amma həyat davam edir. İstəyirəm görəm sizi, istəyirəm öpəm sizi, sevəm sizi. Gedər. Bugünlük bu qədər. Sağ olun, sağlığına qalın. Öpürəm sizi, fırlanıb binada öpürəm. Çina Çakraborti. La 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 la.